10.33 gecə klubunun rəhbəri həbs edilib. Belə ki, ötən gün polis əməkdaşları tərəfindən həmin gecə klubunda karantin rejiminin pozulması halları aşkar olunmuşdu. Əməliyyat zamanı gecə klubuna gələn şəxslərin COVID-19 pasportunun yoxlanılmadığı, masalar arası məsafənin gözlənilmədiyi, müştərilərə qəlyan təklif edildiyi və bu kimi digər karantin qaydalarının köbut şəkildə pozulduğu müəyyən olunub. Aparılan tədbirlər nəticəsində gecə klubunun rəhbəri əvvəllər məhkum olunmuş Mehdi Abbasov və orada işləyən xidməti personal saxlanılıblar. Biz müştəriləri COVID pasportunu yoxlamadan ötürük içəriyə və bizim işçilər maskadan istifadə eləmədiyinə görə bu səbəbdən polis işçiləri gətirdilər bizi polis idarəsinə və burada biz səhvimizi başa düşdük ki, biz səhv eləmişik. Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsində fakta görə Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, klubun rəhbəri Mehdi Abbasov barəsində məhkəmənin qərarı ilə 3 ay müddətində həbs qəti imkan tədbiri seçilib. Hazırda iş üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir.